Onu bilirsiniz, mən həmişə uşaqlara necə başa salıram. Tutalım, yəni bir yarı ata, bir yanı ana. Onu elə ki, birləşdirilmiş kimi. Ailə. Ailə. Uşaqlardan Ailə. Sonra ana. Bu buradan bura getdi, bu buradan bura getdi, fərqi yox. Əsasən ana düzdür, soldan sağa getməyi daha çox istifadə olunur. Ana, belə. Sonra ata. Baş, çənə, saldan. Son. Ata. Deməli, bu kişidir. Kişi. Jest dilində kişi budur. Yəni, jest belə, kitab dilində kişi budur. Amma loru dildə istifadə olunanda kişi deyildikdə biz ya belə bunu göstəririk, ya da vurma bunu göstəririk. Yəni, bu, yəni qarşımıza belə bir şey və ya bu belə bir şey çıxsa, yəni tərəddüd eləməyin. Üçü də kişidir. Sadəcə bu kitab dilində bir var, yəni loru dilində danışsam, bir də var belə ədəbi dildə, ədəbi dildə belədir kişi. Amma loru dilində belə də kişi var, belə də kişi var. Sonra qadın və qız. Qız belə də göstərilir. Belə də göstərilir. Amma qadın o aşağı inir. Qadın belə. Amma yenə loru dildə desək, olanlar üzr istəyirəm, qadın göstərəndə belə göstəririk. Bu formada göstəririk. Yenə eyni forma. Bu əslində türklərdə məsələn ana deməkdir. Amma bizdə qadın anlayışı gedir. Yəni kitab dilində amma qadın budur. Bu da qızdır, bu da qızdır. Bəli. Bəs qadın. Necə? Yox, yox, qız deyil. Bunu edir. Qız loru dilində nədir? Beləsi, beləsi. Yox, yox, Saç. Saç kimi göstərsə, yaxud da biraz belə qızlara baxan oğlan olsa belə bir göstərir. Yəni, baxır da oğlanın qızın formasını. Qız qızı göstərəndə saç göstərir. Amma oğlan qızı göstərəndə belə və yaxud da belə bir şey göstərir. Yəni, qəşəng bir şeydir. O formada. İndi baxır da onlar şimdi. Hə, qız deməli, bu oğlandır. Belə. Oğlan. Ha, bəs. Bu oğlan. Bunu belə gətirəndə belə qardaşdır. Amma belə yığıb gətirmirsin. Belə oğlandır o heç. Amma alından belə belə gətirəndə qardaş. Qardaş. Sonra qız var idi. Qızı belə gətirəndə bacı. Necə? Bunu belə gətirmirsin. Biz deyirik qız bu da var, bu da var. Belə deyək də, məsələn, qız iki dənə hərəkəti düz deyil. Belə də var, belə də var. Amma bu hərəkətdəki qızı belə endirəndə qadın olur. Bu hərəkətdəki qızı belə gətirəndə bacı olur. Yəni sən bunu belə eləyə bilməzsən. Bunu da ki belə eləyə bilməzsən. Aydın olur, yəni ayrılma yox. Sonra nənə, baba, baba belə də göstərir.